Bakı Dövlət Universitetində Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü, fizika-riyaziyyat elmləri doktoru Professor Bəhram Əsgərovun barelyefinin açılışı olub. Universitetdə həmçinin Rusiyalı alimlərin iştirakı ilə dissertasiya şurasının iclası keçirilib. Bakı Dövlət Universitetinin Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü, əməkdar elm xadimi, prezident təqaüdçüsü Professor Bəhram Əsgərovun uzun illər rəhbərliyi etdiyi bərk cisimlər fizikası kafedrasının önündə barelyefinin açılışı oldu. Açılışa çıxış edən universitetin rektoru Abel Məhərrəmov Bəhram Əsgərovun həyat yolu və elmi fəaliyyətindən danışdı. Bildirdi ki, onun tədqiqatları hələ uzun illər dünya elminin inkişafına öz töhfəsini verəcək. Bəhram Əsgərovun görkəmli alim olmaqla yanaşı, həm də gözəl insan və ailə başçısı olduğu da vurgulandı. Universitetdə həmçinin Bəhram Əsgərovun oturduğu otaqda onun əsərləri yerləşdirilərək tələbələrin ixtiyarına verildi. Bakı Dövlət Universitetində universitetin nəzdindəki dissertasiya şurasının iclası da keçirildi. Namiq Şixəliyevə məxsus dissertasiya Moskva Dövlət Universitetinin üzvü kimya kafedrasında yerinə yetirilib. Buna görə də iclasda şuranın üzvləri ilə yanaşı Lomonosov adına Moskva Dövlət Universitetinin akademik və professorlar da iştirak edildi. Katalitik olefinləşmə, reaksiyası əsasında üzvi sintez və koordinasyon kimya, yeni yanaşmalar mövzusunda dissertasiya işi ilə bağlı müzakirələr aparılaraq işin yüksək səviyyədə yerinə yetirildiyi barədə qərar verildi. Ali Attestasiya Komissiyasına ünvanlanan rəydə iddiaçının kimya elmləri üzrə elmlər doktoru adı almağa layiq olduğu göstərildi. Elçin Mirzəyev, Elçin İbadov, Carçı.